Putin Paşinyana konkret tapşırıqlar verib. İran müharibə təbirləri çala bilər. Xəbərə keçməzdən əvvəl erməni dığaları kanalı spam edir. Bizə dəstək olmaq üçün kanala abunə olub videonu bəyənin. Diqqətiniz üçün təşəkkür edirik. İyulun 7-sində Rusiya Prezidenti Vladimir Putin Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyanı qəbul edib. Erməni mənbələrinin yazdığına görə görüşdə Azərbaycanın Ermənistanla sərhədlərindəki məlum situasiya, hərbi əsirlər, iqtisadi məsələlər müzakirə edilib. Vladimir Putin özünün imzası olan 10 noyabr 2020-ci ildə imzalanmış 3 tərəfli anlaşmanın yerinə yetirilməsi zərurəti və mexanizmləri barədə Nikol Paşinyana qəti və birmənalı tövsiyələr verib. Paşinyan Putinin istəklərini nəzərə alacaq və yaxın günlərdə bu istəyə mümkün qədər uyğun gələn hökumət quracaq. Paşinyan təyinatlarda Moskvanın istədiyi adamlara üstünlük verməyə məcburdur. Və bu görüşdən sonra Ermənistan üçün Qarabağda fərqli bir siyasət gözləmək olar. Putinin əmri ilə idarə olunan Paşinyan görmək çox güman ki, mümkün olacaq. Ekspertləri bildirir ki, bu görüşdən sonra Qarabağdakı günlərdə Qarabağda müharibə zilləri çalacaq. Yeni bir müharibə qaçınılmaz olacaq. İç xəbər olaraq bu xəbəri diqqətdə saxlayacağıq.